Məhəmməd İbn Əli elə bu dəqiqə xristiyan kilsəsinə daxil oldu. Get, bütün baş verən hadisələri izlə. Gördüyün və eşitdiyin hər bir şeydən məni xəbərdar elə. Sən bizdənsən, yoxsa Məhəmmədin ardıcıllarındansan? Məhəmmədin ardıcıllarındanam. Alimlərdənsən? Yoxsa ki, cahillərdənsən? Cahillərdən deyiləm. Sənə sual verim. Soruş. Cənnət əhli yeyib içərlər, amma heç bir şey ifraz eləməzlər. Səncə bu dünyada da ona bənzər bir şey var? Bəli, belə bir şey var. Uşaq anasının bətnində yiyər, amma bir şey ifraz etməz. Sən dedin ki, bu ümmətin alimi deyilsən. Dedim ki, cahillərdən deyiləm. Allaha həmd və səna olsun. İddia edirsən ki, cənnət əhli cənnətin meyvələrindən nə qədər yesələr də o azalmaz. Yenə də əvvəlki halına qayıdar. Dünyada da belə bir şey var. Çırağı misal gətirmək olar. Əgər 100 çırağı bir çırağdan yandırsan, yenə də ondan bir şey azalmaz. Ey Əmir Əl-Möminin, onlar böyük xristiyan alimi ilə birlikdə yaşayıblar. Beynirlər. Xristiyan alimi Muhammed İbn Əliyə sual verir. Muhammed İbn Əli isə onun suallarını cavablandırır. Məclisdə adam çoxdur. Bəli, ağam. Onun hər sözünə diqqətlə qulaq asırlar. Xristiyan alim ondan nə barədə soruşur? Alim soruşdu ki, cənnət əhli, cənnətin meyvələrindən nə qədər yesələr də, o meyvələrdən heç bir şey azalmaz. Əksinə, əvvəlki halına qayıdar. Dünyada ona bənzər bir şey var? Məhəmməd nə cavab verdi? Dedi ki, ona bənzər çıraqdır. Əgər 100 çırağı bir çırağdan yandırsan, yenə də ondan bir şey azalmaz. Mən istəyirəm ki, bu məclisi dərhal dayandırasız. Tez al! O məzhəbin arifidir. Bir məsələ qalıb. Allaha and olsun ki, bu məsələni sizdən soruşsam, heç vaxt cavab verə bilməzsiniz. Soruş. Sən ki, bu cür and içmisən, soruş. İki uşaq bir gündə dünyaya gəlib və bir gündə də dünyadan köçüblər. Birinin yaşı 150, o birinin yaşı isə 50 idi. Onlar kimlərdir? Onların adlarını bizə deyə bilərsiniz? Bunlar Üzeyir və Əzradır. İkisi də bir gündə dünyaya gəlib. İkisinin də 25 yaşı var idi. Bir gün Üzeyir öz uzun qılağı ilə Antakiy adlı bir kəndin xarabalığından keçərkən tavanları yerə tökülmüş və sahiblərinin sümüklərini çürmüş halda görərkən, öz-özünə dedi, Allah bunları ölümlərindən sonra necə dirildəcək? Buna görə də Allah Taala onu 100 il müddətinə öldürdü. Sonra diriltdi və dedi, yemək içməyinə bax ki, heç dəyişməyib. Onun gözü qarşısında çürmüş uzun qulağının sümüklərini ətlə örtdük və dirildik. Sonra öz evinə qayıtdı. Qardaşı Əzra onu tanımadı. Evə dəvət etdi. O da içəri keçdi. Əzra oğlunu və nəvələrini çağırdı. Onlar da qocalmışdılar. Amma Üzeyir elə 25 yaşında qalmışdı. Üzeyir qardaşı və yaşlaşmış qardaşı uşaqlarını xatırlayıb yada saldı. Sonra həmin hadisədən xəbər verdi. Onlar isə dedilər, bu hadisədən illər və aylar ötüb keçdi, bəs sən bunları hardan bilirsən? 125 yaşında olan Əzra belə ərz etdi.
Sənin kimi bilikli 25 yaşında cavan heç görməmişəm. Mənimlə qardaşın Üzeyir arasında olan söhbətləri bilirsən. Sən yer əhlindənsən, yoxsa göy əhlindən? Üzeyir qardaşı Əzraya dedi, mən Üzeyirəm. Ey cəmaat, dini məlumatı məndən çox olan bir adamı bura gətirmişsiniz ki, məni rüsva eləyəsiniz. Müsəlmanlar bilsinlər ki, onların rəhbərləri bizdən biliklidirlər.